Biləsuvarda qohumlar arasında torpaq üstündə düşən mübahisə sonda qətlinlə nəticələnib. Rayonun Çınarlı kənd sakinləri olan Yezinə Qayın torpaq icarəsi üstündə uzun müddət davam edən mübahisəni həll edə bilməyiblər. 51 yaşlı Ələsgər Abdullayev hər il qayını 48 yaşlı Cavid Həmidovdan icarəyə torpaq götürüb. İcarə ilə bağlı aralarında hər hansı rəsmiləşdirməyə ehtiyac bilməyiblər. Bu il daha böyük məbləğə torpaq sahəsini başqasına icarəyə vermək istəyən Cavidin hərəkəti mübahisə predmetinə çevrilib. Cavid dəfələrlə torpaq sahəsini geri qaytarmaq tələb edib. Ələsgər isə 10 ildir ki bu torpağı mövsümü olaraq əkdiyini bildirib və torpaq sahəsinin sənədini geri qaytarmaqdan imtina edib. Nəhayət Cavid torpaq sahələri olan ərazidə mübahisəni həll etmək qərarına gəlib. Kənd sakinlərinin dediyinə görə Ələsgər motosikletlə torpaq sahəsinə gedərkən Cavid qəfil onun qarşısına çıxıb. Aralarında yaranan növbəti mübahisədən hiddətlənən Cavid onu qətlə yetirib. Cavid sənədini istəyirdi torpağın satmağına görə. Torpağın sənədini dövlət aktı. O da dövlət aktını vermirdi. İndi çıxdım bura, dükandan şey aldım. Nədir? Dedə belə bir şey olub, qardaş uşaqları ora gedirlər qəbri qazmağa. Bu da gedib heyvanlarını od, iki nəyə var. Od pişib qaydanda gəlib onu vurub öldürüb. Belə maske üstə güllələyib. Kənd sakinlərinin sözlərinə görə Cavid öldürdükdən sonra qulağını kəsərək sahəyə atıb. Ov tüfəngindən açılan atəş nəticəsində xəsarət alan Ələsgər xəstəxanaya yerləşdirilsə də onun həyatını xilas etmək mümkün olmayıb. Qeyd edək ki, mərhum 3 uşaq atası idi. Bir övladı isə hərbi xidmətdədir. Cinayət əməlini törətməkdə şübhəli bilinən 1975-ci il təvəllüdlü Cavid İdrisoğlu Həmidov polis tərəfindən saxlanılıb. Faktla bağlı araşdırma davam etdirilir. İlkin Rızayev, Rövşən Almazoğlu, APA TV.